Əziz dostlar, hər vaxtınız xeyir olsun. Ürəkdən salamlayırıq hər birinizi. Bildiyiniz kimi artıq bir neçə müddətdir ki, koronavirusla bağlı çox gərgin bir şərait yaranıb, çox gərgin bir anlar yaşayırıq biz və bugünkü gündə öz işindən olan çoxlu sayda az təminatlı ailələr var və belə qərara gəldik ki, biz də bir komanda olaraq hal-hazırda gördüyünüz üzdə olanlar bizi, amma bizim də arxamızda kiçik də olsa bir komandamız var və onlarla bərabər, dostlarımızla bərabər istədik ki, hal-hazırda həqiqətən də yardıma ehtiyacı olan az təminatlı ailələrə, yəni bir daha xatırladım, həqiqətən də yardıma ehtiyacı olan az təminatlı ailələrə biz də dəstək olaq və bizim dəstəyimiz üçün sizin də dəstəyiniz bizə vacibdir. Gördüyünüz kimi, bax bu kart mənim şəxsi maaş kartımdır. Bugündən etibarən bu kartı mən sırf xeyriyə məqsədi ilə istifadə edəcəm və bizə dəstək olmaq istəyən bütün dostlardan, bütün tamaşaçılardan, bizi sevənlərdən, bizim sadiq tamaşaçılarımızdan bir xahişimiz olacaq ki, kimin imkanı nəyə çatırsa, fərq etməz, sizin 1 manatınız da bizə dəstək ola bilər, sizin 1000 manatınız da bizə dəstək ola bilər. Məbləğ önəmli deyil, əsas odur dəstək olmağınızdır. Bax, gördüyünüz bu nömrələrə mən hal-hazırda deyəcəm, çünki ola bilər bu videonu başqa məqsədlərlə istifadə eləsinlər. Nömrəsi 42-44. 48-73-57-88-21-89 olan bu karta həm milyon vasitəsilə, həm kart-to-kart vasitəsilə fərq etməz. Ürəyiniz istəyən məbləği göndərirsiniz. Biz həmin o məbləğin bir neçə gün ərzində toplanan məbləği bir yerə yığırıq, gedirik, bazarlıq edirik və az təminatlı ailələri, kasıb ailələri tapıb onlara bu çətin günlərdə dəstək olmağa çalışırıq. Bəli, məni tanıyan, bizi tanıyan dostlarımız üçün qeyd etdi. Bizi sevən insanlar xahiş edirik ki, bu xeyriyyə aksiyasına qoşulsun və yardım eləsin. Əsas o lazım olan sözləri için dedi, Nizad dedi. Mən də tüm dostlarımıza, bizi sevən, bizi izləyən dostlarımıza səslənirəm. Gəlin bu günlərdə bir-birimizə kömək olaq, dəstək olaq. Və çox vacib bir məsələ var, bunu mütləq şəkildə qeyd eləməliyəm. Adətən bu tip aksiyaları, bu xeyriyyə aksiyalarını görüb qınayan əziz dostlar, bu aksiyalar ona görə çəkilir, ona görə göstərilir ki, siz də dəstək olasınız, siz də görəsiniz və dəstək olmaq istəyən hər kəs bax, bu aksiyaları görüb, bu xeyriyyəçiliyi görüb, onlar da qabağa düşüb bu tip aksiyalar keçirmək üçün paylaşılır. Bir daha üzümü tuturam bizim əziz tamaşaçılarımıza. Əziz tamaşaçılarımız, bura gələn, bu karta gələn, bu hesaba gələn bütün iyanələr şəxsən mən tərəfdən nəzarət olunacaq, şəxsən bütün şəffaflıq qorunacaq, ədalətli şəkildə gələn bütün pullar, hər şey paylaşılacaq səhifələrimizdə və alınan bütün bazarlıqlar çeklərinə kimi hər şeyi göstərəcəyik ki, hər şey tam şəffaf şəkildə olsun. Sizdən dəstək gözləyirik, dəstək sizdən, təşkilatı işlər və kasıb ailələri sevindirmək də bizdən. Sağ olun, görüşərik.